İldən ilə şəkərli diabet xəstəliyindən əziyyət çəkən insanların sayı sürətlə artır. Statistika görə hal-hazırda bütün dünyada bu xəstələrin sayı 200 milyondan artıqdır. Ölkəmizdə isə şəkərli diabetdən əziyyət çəkən xəstələrin sayı 210 min nəfər təşkil edir və bunların 90%-i insulindən asılı olmayan, yəni ikinci tip şəkərli diabet xəstələridir. Digər bütün xəstəliklərdə olduğu kimi, şəkərli diabet xəstəliyi ilə də bağlı yanlış əfsanələşmiş bilgilər həddindən artıq çoxdur. Əziz tamaşaçılarımız və biz həkim işi komandası olaraq bu yanlışların bir hissəsini sizin üçün araşdırıb, doğrularını həkim mütəxəssis tərəfindən sizə təqdim edirik. Buyurun, izləyin. Məncə, insulin asılılıq yaradır. Doğru bilinən yanlışlıqlardan bəlkə də ən böyüyüdür. İnsulin asılılıq yaratmır. Bu tərkibində alışqanlıq yarada biləcək psixotrop preparatlardan və yaxud da alkohol kimi bir tipli preparat deyildir. İnsulin bədənin doğma maddəsidir. Heç bir alışqanlıq yaratmaz. İstənilən zaman başlayıb, istənilən zaman davam edib kəsmək mümkündür. Və bu dərman həyat qurtarıcıdır və diabetli xəstələrə bəlli bir zamanda istifadə olunması gərəkən bir dərmandır və heç bir alışqanlıq yaratmaz. Şəkər mütləq ac qarına ölçülməlidir. Şəkərin dərəcəsi, bəli. Böyük yanlışlıqlardan biridir. Diabetli xəstələr adətən şəkərini ac qarına ölçərlər, amma yanlış. Qan şəkəri günün istənilən zamanında ölçülə bilər. Amma daha çox həkim olaraq evdə diabet diaqnozu qoyulmuş xəstələri monitorinq üçün ac qarına, bu təkcə səhər deyil, günorta və axşam ac qarına, eyni zamanda tox qarına. Tox qarına ilk loxmadan yeməkdən 2 saat sonrakı rəqəm deməkdir. Səhər, günorta və axşam yeməkdən 2 saat sonra da diabetli xəstələri qan şəkərini ölçməlidir. Və azı ayda bir dəfə diabet diaqnozu qoyulmuş xəstələri gecə saat 3-də də şəkər ölçülməlidir və yazılmalıdır. Və bu qeydlər həkimə göstərilməlidir ki, biz xəstənin evdə qan şəkər təqibini və kontrolunu bilək. Şəkər xəstələrinə ət yemək məsləhət görülmür. Diabet xəstələri ət yeyə bilər. Əsasən diabet xəstələri məhdudlaşdıranımız içərisində bəti şəkərlərin olduğu qidalardır. Yəni şirin qidalar, karbohidratlı qidalar, bu kimi yəni karbohidratlılar və şəkərli qidalardan diabetli xəstələr uzaq olmalıdır. Meyvə suları və s. bu tipli. Ət yeməkdə diabetli xəstələrdə əgər ürək xəstəliyi, xolesterinlə bağlı bir problem yoxdursa, bir məhdudiyyətimiz yoxdur. Əsasən şirniyyatdan diabetli xəstələr uzaq durmalıdırlar. Ətlə bağlı belə bir qadağamız yoxdur. Və diabetli xəstə, ürək damar xəstəsi olduğu üçün bu xəstələr daha çox bizim məhdudlaşdırdığımız qırmızı ətdir. Misal üçün həftədə 2 dəfə qırmızı ət. Balıq və toyuq əti dərisi şəkildə istədiyi qədər istifadə edə bilər. Diabet xəstələri 6 aydan bir mütləq o sistem kursunu qəbul eləyib, müalicəsini almalıdır mütləq. Böyük yanlışlıqdır bu. Diabetli xəstələrə dünyanın heç bir yerində, heç bir protokolda 6 aydan bir sistem keçirmək, kurs müalicəsi varmaq deyiləcək bir şey yoxdur. Bu, böyük bir yanlışdır. Diabetli xəstələrin müalicəsi gündəlik şəkildə aparılmalıdır. Qəbul olunan təyinatlara xəstələr regulyar şəkildə qəbul etməlidir və həkimin nəzarətində olmalıdır. 6 aydan bir sistem, kurs müalicəsi, belə bir şeylər dünyanın heç bir yerində yoxdur və böyük yanlışlıqdır, olmaz. Şəkər xəstələrini əməliyyatla tam müalicə eləmək olur. Yanlışdır. Şəkərli diabetli xəstələrdə xüsusi qrup var ki, bunları cərrahiyyə ilə fayda görə bilər. Diabet xəstəliyində remissiya əldə etmək mümkündür, uzun müddətli, amma bu xəstəlik tamamilə tarixə qovuşur, yanlış. Şəkər xəstəliyinin əlamətlərindən biri insanların çox susaması, onların çox mayı qəbul eləməsidir. Yanlışdır. Şəkərli diabetli xəstə susamaya da bilər. Bu, fərdi və subyekti bir şikayətdir. Təbii ki, diabetli xəstələrdə İlk olaraq başlanğıcı gizli gedir, asimptomatik gedişlidir. Yəni ona görə diabetin başlanğıcını çox bilmək olmur. Diabet əlamətsiz seyr edən bir xəstəlikdir. Ağız quruluğu diabetə aid olan bir 15 dənə şikayətdən biridir. Bu daha qabarıq, şəkər daha çox yüksəlirsə bu hallar olur. Amma olmaya da bilər, yanlışdır.